Verilişin xüsusi sponsoru Çipsim Çipsləri. Sponsor uzman doktor Öndər Tulumbacı. Salam əziz dostlar, Özəl Tub verilişinə baxırsınız. Bu günləri Özəl Tubun aparıcıları mən Vüqar Kamiloğlu, aparıcı jurnalist və mən dostum Aysaç Vidadi qızı. Bugünkü bu gözəl verilişin qonaqlarıyıq. Bəli, aparıcılarıyıq. Bəli, Aytaç, burada suallar görürəm. Bir haradasa bir 15 dənə sual verir təqrib belə gördüm. Maraqlı bir verilişdir, Vüqar. Mən elə maraqlıdır, mən daha əvvəllər izləmişəm bu verilişi. Maraqlı olar. Maraqlıdır. Yəni, ən çox da burada gedən müzakirələr mənim çox xoşuma gəlib. Bilmir, indi burada nə suallar çıxacaq? Ya mənə aid, ya sənə aid. Burada bir maraqlı suallar olmalıdır. Siz sən başla. Birinci mən başlayayım. Aç görək burada nə var, nə yox. Elə əlimizin yanı qoya bu sualları. Maraqlı bir sual çıxdı burada. Sual mənə verilib. Ona görə mən cavablandıracağım. Aytaç Vidadi qızı hansı məşhurun geyim tərzini çox bəyənir? Burada 3 xanım müğənninin adı yazılıb, Vüqar. Düzdür, mənim çox sevdiyim bir xanım sənətçi var ki, sənətkarımız. Onun geyim üslubunu çox bəyənirəm. Onu ilk öncə deyim ki, Zülfiyə xanım Xanbulayevanın geyim tərzini çox bəyənirəm. Amma burada 3 xanım müğənninin adı var. Tünzali Ağayeva, Günay İbrahimli, Nasperi Dostayeva. İçindən birini deməliyəm də. Hansını seçə bilərsən sən, məncə? Hamısının özünə məxsus mənə eləgər imici var. Tünzali Ağayeva daha çox deyərdim. Amma iddialı son vaxtlar geyimləri. Bəli, elə ona görə çox dedim. İddialı geyinir və biz Tünzali Ağayevanı əslində belə görməyə öyrəşməmişdik. Niyə? Çünki həm tərzi, həm ifası gözəldir, amma son vaxtlar geyimlərin nəsəbi ilə müzakirəyə səbəb olur. Özdə həm tənqid də olunur, həm də bəzi adamlar tərifləyir, amma tənqid daha çox olunur, mən belə düşünürəm. Tənqid ola bilər olunsun, amma mən çox xoş qarşıladım, çünki yaraşır. Açıq-saçıq geyimlərini bəyənirsən mi onu? Necə düşünürsən? Həddən artıq açıq deyil ki. Mənə elə gəlir, əgər bir xanıma o yaraşırsa, özdə mənə elə gəlir Tünzali xanım öz geyimini biləndir, özümü davranışı, danışığı çox bəyənirəm. Mənə elə gəlir, o necə geyinmək lazımdır, özü çox gözəl bilir bunu. Amma mən ilk görəndə birdən belə qeyri-adi dəyişik, o şok oldum. Nə gizlədim səni, yəni qəfil belə bir dəyişik geyim gördüm. Yəni, şok oldum, belə bərəklərim gördüm, doğrudan bu Tünzali Ağayevadı gördüm. Mən həmişə düşünürdüm ki, niyə də yox, məsələn, Tünzali xanım belə geyinsə daha fərqli ola bilər. Bunu gözləyirdim əslində ondan, belə. Gözləyirdim, gəldi oradan. Seçək görəyək. Bu, indi sənə aid sualdır, yoxsa mənə aiddir. Bu, artıq mənə aid bir sualdır. Vüqar Kamiloğlu üçün ən reytingli müğənni kimdir? Röya, rəqsanə, xatirə. Burada bir adamın da əslində adını istəyərdim olsun. Yəni, mən hətta deyərdim ki, birinci hətta onun adı yazılsa, daha yaxşı olar, daha günkəzm olar. Hamımız onun mahalları ilə böyümüşük, bəstələri ilə, yəni səhnənin legendasıdır, mən belə deyəm. Yəni, əfsanə bir ifaçıdır. Amma, məsələn, Röviyyə gözəl ifaçı, bugün trendləri alt üst edir filan. Amma, məsələn, mən özüm magazin verilişinin baş redaktoru olduğuma görə, reyting bu cədvəllərinə görə, rəqsanə və xatirə daha reytinglidir TV-lər üçün, magazinlər üçün daha reytinglidir. Mən belə düşünürəm. Maraqlı açıqlamaları. Maraqlıdır, hə. Bir balaca bir mahnıdan çox, bir danışıq ortaya düşürsə. Daha həyəcan verici açıqlamaları ilə ola bilər.
həyəcanlı bir açıqlamalar olur. Çünki insanlar çox izləyir, maraqlı. Son vaxtlar çox belə reyting oldu. Sən bilirsən ki, son vaxtlar yaşananlar, məsələn, Rəqsanəmi, yaşananlar, xatirəmi, ümumiyyətlə yaşananlar bu maqazin dünyasında və yaxud belə həm şəxsi həyatı ilə bağlı çox gündəm oldu. Röya sevimlidir, hamısı milyonlara sevimlisindir. Amma reytingə gələndə, daha çox reyting, mən düşünürəm ki, Rəqsanənin xatirəsindədir. Amma sən birini seçməlisən. Amma elə əgər reytingə qalanda, Rəqsanədir. Tamam, elə olsun. Vüqar Kamiloğlu özünü hansı sahəyə daha yaxın görür? Çünki bu yaxınlarda sən son zamanlar oxumağa başlamışsan, oxuyursa, qəşəm mahnıların da var, özünə görə yaxşıdır. Bəs səncə, belə sən özünü harada? Mən özümü, variantlar var mı? Mən hər dəfə bu variantları unuturam. Yadından çıxardırsan, bəlkə qəşəm variantlar bir, var. Bir, jurnalist, iki, aparıcı, üç, müğənni. Belə deyərdim də, bilirsən ki, neçə ildə artıq televiziyadayam, həm jurnalist kimi, yəni verişlərdə olub, aparıcısı da olmuşam. Amma mənə daha çox ürəyimə, qəlbimə yaxın ifaçılıqdır. Çünki bu təhsilini almışam da 11 il. Altı ilinci sənət, Məlik Xami Eybova, rəhmətli Can Əli Əkbərov, xalq artisti, ondan qabaq Əlbağ Məmmədov, Bülbüldə filan. Ona görə daha çox məsələn ifaçılıq. Niyə bəs birdən-birə başlamadı? Əslində birdən-birə olmadı. Bu var idi, sadəcə olaraq belə bir bağlı kimi saxlamışdım. Bunu istəmirdim. Sonra amma o ifaçılıq elə bir şeydir ki, musiqi elə bir şeydir, insanın içində deyir, var. Varsa çıxacaq ortaya gec-tez. Ona görə çıxır. Mən səni dəstəkləyirəm, məncə bəyənirəm, yaxşıdır. Elə bayaq adını çəkdiyim biz Tünzəli xanım Ağayevada ilk mahnına gəlmişdi. Yadındadırsa, tamaşaçılar bəlkə də bilmir, biz səninlə yaxınıq. İlk o mahnıları mənə də göstərmişdi, xatırlayıram. Hətta bizim dostumuz Kazımın da təqdimatını, ilk təqdimatı olmuşdu, 106 nöqtəçəfəmdə. Çox maraqlı bir təqdimatı olmuşdu. Elə ilk Kazım elan eləmişdi, ondan sonra da biz çox maraq doğurdu o mahnıda, klipdə. O işə Kazım baş qoşubsa deməli əladım. Aytac Vidadi qızının ən böyük uğuru nədir? Səhnəyə yaraşması, sənəti olması, Vidadi bərdəlinin qızı olması. Ən böyük uğurum. Əslində deyərdim, içi də var. Biraz təvazökarlıqdan uzaq zarafat edirəm. Təbii ki, ən böyük uğurum sənətkar atamın qızı olmağımdır. Təbii ki, birinci o variant, yəni üçüncü variant. Üçüncü variant, amma sənəti olması da yəni, Təbii ki, o mənim üçün daha böyük uğur sayılır. Həmişə deyiblər, Vidadi Bərdəlinin qızı. Bəli, elə deyirlər. Çünki bugün mənim iki tamaşaçım var. Həm atama görə məni çağırırlar, dəvət edirlər. O barədə mən pul qazanıram. Həm də öz adımla bağlı, öz sənətimlə. Deyə boşuna getmir ki, adın qabağında. Ay, taç Vidadi qızı. Şov biznes məclislərinin səmimiyyətinə inanırsınız. Bu, deyəsən, ikimizə də verilən sualdır. Hamısı PR üçündür. Aralarında qeyri-səmimi olan da var. Bizim məclislər səmimidir, başqalarını deyə bilmərik. Buyur, Vüqar, söz səndə. Mən belə düşünürəm ki, bu mənim fikrimdir. Yəni, illərlə qatıldığıma görə. Bir çoxları bu ad günləri filan eləyir ki, pul yığmaq üçün. Əsas maddi yəni, çox, bir çoxları gəlir ora şəkil çəkdirmək üçün. Bir çoxları da gəlir orada maqazinlərin gündəminə düşmək üçün. Bəs bunlar toplasan hansı toplasan variantı seçərdir? Toplasan elə, deyəsə, birinci dediyim variantı. Hamısı pul PR yamaq üçün. PR üçündür. Pul yamaq üçün daha çox.
O zaman belə çıxır aralarında qeyri-səmimi olan da var. Niyə ki, o zaman da gəl bir məsələn, qabardaq, işıqlandıraq. Sənin dediyin cavab burada yoxdur. O, gəl bax, məclis deyəndə, əgər məclis deyirik, bura yəqin toyun da dəlalətləri var da, düzdür mü? Bax, adi bir şeyə bir gəl nəzər salaq, bir maqazinçi kimi artıq başlayır mı, yavaş-yavaş söhbətə müdaxilə eləməyə. Bax, Sevdəyə heyvanın toyu, düzdür mü? Toydan sonra nə qədər üzə çıxdı? Məsələn, bir dil mən 2000 salmışam toya, bir dil mən 5000 salmışam toya. Yəni, artıq o Sevdəyə heyvanın toydan qazancını hamı başları hesablamada. Eləcə də Nazir Səfərinin oğlunun toyunda, düzdür mü? Bir dil 5000 salmışam, bir dil 4000 salmışam. Sonra toydan sonra Nazir Səfərli qayıtdı, dedi ki, adam var, çağırmışdım, gəlmədi, görüm boş qaldı, mən də getsəm elə edəcəm. Yəni, görürsünüz, yenə də mən dediyim məsələdir, toy, ümumiyyətlə bu ad günlərdir, toylardır. PR-dan əlavə, daha çox pul yığmaq üçün da eləyirlər, mən belə başa düşürəm. İndi sənin fikrini bilmək istəyirəm. Yaxşıdır ki, bu sən suallar sənə... Sən də özü pis ad günlər eləməmişsən, maşallah. Dəniz qırağında... Ən axırıncı başda, yəni bir maşının görüntüləri zamanında. Bəli, mən də vaxtı ilə biraz qalmaqalı. Ad günlərim çox qəşəng keçirdi. Hə. Mən sevirəm adı. 30 yaşımı tamamlayandan sonra mı qərar verdim ki, biraz ad günlərimi o qədər təmtaraqlı keçirtdiyim. Bu yaxında da ad günü eləmişdin özünə? Yox. Eləməmişdin. Eləsəm mi? Hə, dedilər, Aytacıq da aydı qızı özünə ad günü eləyib, səni də çağırmayıb. Yox. Olmuyor belə şey. Olmuyor, olsa çağıracağım. İndi sən ad günü eləsən, pul yığmaq xətrini eləyəcəksən, dost yığmaq xətrini eləyəcəksən. Sən məni tanıyırsan. Mən İndi tamaşaçıya deyək də. Tamaşaçıları məndə orada, məndə o ümumiyyətlə maddiyyat məndə ən axırıncı variantdır ki, yəni mən maddiyyat hamımıza lazımdır, amma mən onu o qədər ürəyimə salım, düşünüm, o insan deyiləm. Hər zamanda Bax, indi burada elə bir dənə qalma-qallı sual çıxar ki, ay tacı da aydı qızı deyər ki, mən bir qımırdan qırıb gedirəm. Olmaz öyle şey. Hələ ki, ay tacı da aydı qızı hər şey babədə üstündən belə yüngül keçir, yəni üstünü belə tərifləyir hamı, düzdür. Tərifləyir deyəndə, mən hər kəsindən normaldım nasibətim. Hamı ilə yaxşıyam. Nə də pis olsun ki? Bu sual sənə aid yəqin ki. İndi mən sizə verilişimizin xüsusi sponsorundan danışmaq istəyirəm. Chipsim chipsləri ən son texnologiyalarla ekoloji təmiz xammaldan hazırlanır. Əminliklə söyləyə bilərik ki, Chipsim məhsulları təbii kartofdan ən son avadanlıqlarla qablaşdırılır. Hər kəs öz ağız dadına uyğun qatqısız chipsləri seçməklə sevdiyi filmləri, verilişləri daha maraqlı izləyəcək. Chipsim doğma Azərbaycanımızın tarlalarından süfrənizə. Biz hər zaman xoşbəxtliyin yolunu gözləməliyik. Asla. Onu axtarmalı və qazanmalıyıq. Ailədə isə övladsız saadət olmaz. Bütöv ailənin sesi, ışığı, istiliyi və qarantı övladdır. Sizin için çətindir. Gəlin bunu asan edək. Gəlin sizi ana edək. Sən də ana olacaqsan. Müğənninin övladı olmaq çətin deyil ki. Çox çətindir, çünki onun soyadını daşıyırsan. Hər kəs özünə cavab edir, hətta övlad belə. Hər zaman atama layiq övlad olmağa çalışmışam. Bəli, üçüncü variant. Hər zaman atama layiq övlad olmağa çalışmışam. Amma birinci də, məncə, onu, mən sənin tanıdığıma görə daha çox, çünki onun soyadını daşıyırsan. Bəli. O adı yanında daşıdığına bənzər, görə bəli cavablar şeylərə. Əslində bənziyir. Aytaş, sənin özünü də qalmaqalı asırıqləmədilər zamanında. Çox, ümumiyyətlə bu qədər. Mənim o qədər qalmaqalım oldu ki, o qədər çox ailə daxili olsun və yaxud hansısa, nə bilim, qalmaqalı söz-söhbətlər oldu ki, mən artıq çox bezdim, yoruldum və belə qalmaqallardan qaçmağa çalışdım. Mənim yadıma gəlir ki, bir sənə bir verişə getmişdik. O verişdə bir sənətçi gəldi. Sən elə o sənətçini görən kimi Veriş tərk elədin, getdin. Qardaş kanallarının birində. Çox danıcı illərdə olub Fiqar o. Hətta biraz belə ağladın da ki, niyə məhz mən bu mövzuya görə çağırırsın? Bəli, biz doğrudan təəssüflənirəm ki, bəzən mənim sənətim qala-qala niyə də məsələn daha çox bu maraqlı gəlir bəzən aparıcılara, jurnalistlərə. Amma çox şükür ki, bugün mən onu artıq bacardığım qədər özümdən kənar edə bilirəm. Vüqar Kamiloğlu.
müğənni olandan sonra. Dostluq etdiyi müğənnilər ondan uzaqlaşdı. Dəstək olanların sayı artdı. Düşmənlərim çoxaldı. Müğənnilər məndən qaçmağa başladılar. Adi bir şey deyim sənə. Çox maraqlıdır, niyə? Mən sənə bir şey deyim. Demək, adi bir mahnı olur. Sən düşünürsən ki, sən oxudun, onların yerini tutacaqsan. Belə bir şey deyim, indi az çəkməyəcəm. Bir toya düşmüşdüm. O toyda mənə başqa bir sənətçi də var idi. Demək, mən oxudum, gətirdilər, cibimə şabaş qoydular. İki dəfə gətirdilər, indi məbləğini də açıqlaya bilərəm. 100 dollar, 100 dollar gətirdilər, hərifəyə görə qoydular. Bir də gördüm ki, artıq adım başladılar soruşmağa ki, yarım saatlik toylar falan peşmekan. Bir de görüm, o müğənni mikrofonu əlinə aldı. Kardeş, nə lazımdır? Toyun əsas aparıcısı mənim. Nəsə lazımsa mənə deyil. Bu qarşı sənə xəbər edici, bir de gördüm, odur, budur mənə daha toy demədi. Başa düşürsən. Yəni, onlarda o deyir müğənninin çörəyinə girişmək məsələsi var. Artıq səndən belə deyək də, rəqabət aparıcı. Aslında bu yaxşı bir şeydir. Mən sənə bir şey deyim ki, mən misal üçün müğənniliyə başlamamışdan qabaq, bu yox idi. Onu da deyim ki, mən ilk təbrik edən müğənnili kimi elə Elmur olub Məmmədov, Şerondakı. Gecə səhər saat 8-in yarısı səni vurub ki, o nə mahnıdır belə oxumasan Tünzalədən. Başa düşürəmə, Tünzalə səni oxudura bilər studiyada, amma orada bir maraqlı bir boğazlar var da, oxa bilməz edir. Ki, nəsə var, ama sən maraqlı oxumasan, deyil mi, hələ də maraq doğurur o mahnı, o klip. Müğənnilər ümumiyyət arasında var belə, yaşanır, insidentlər olur. Əlbəttə, normal bir şey. Mənə qabaq deyirdilər ki, misal üçün, filan müğənnin, filan müğənnin əlindən toyunu aldı, düzdür mü? Misal üçün, deyir, Bakıda döyür, ya ağır xəstədir, ya boğazı gəlir, filan. İnanmırdım, amma özüm yavaş-yavaş bunların şahidi oluram. O zaman sən xoş gəlmişsən. Güya sənə olmayıb. Güya sənə olmayıb. Əlbəttə ki, olub, olub. At çəkəbilərsən. Çox olub, amma olub keçib. Necə olub? Yaxşı, gəl, sən də danışkın, sənin başvanı oynatırlar toyda. Məsələn, müğənnilər var ki, şunurunu dartırlar. Yəni, toyda panoqrami kəsilir. Ən yaxın bildiyim, məsələn, olub ki, toy aparmışıq. Halbuki o sənətçini doğrudan sevmişəm. Çox, yəni, mən də ona xeyir vermişəm. Olub ki, onunla toya düşmüşük. O bilə-bilə görüb ki, o toyda mən əlavə qazanç olub, yəni şabaş olsun, bayaq sənin dediyin, vurguladığın kimi. Və gördüm ki, orada artıq o planşeti nəysə orada baş verirdiyini artıq gördüm mən. Və anidən elə bir şeydi ki, artıq toyun sonuydu, biz fonoqram oxuyurduq. O planşeti orada dayandırdığını mən gördüm. Mən artıq söz tapıb deyə bilmədim ki, bu insana mən hörmət bəsləyirəm və onu həqiqətən xətrini çox istəyirdim. Niyə belə bir şey oldu? İstər-istəməz qısqançlıqmı deyim, yoxsa nə deyim, bilə bilmirəm. Yəni, təbii ki, belə şeylər çox olur. Kişi müğənnidir, qadın? Elə kişi müğənni. İnan ki, mən çox vaxt baxıram. Yarım saatlik getmişdin toya? Yox, toyu bütün toyu bərabər aparırdı. Bərabər aparırdı. Bəli. Hə, hiss edəsin ki, orada nəsə planşetə. Müdaxilə edin. Bəli, müdaxilə olun. Nə oldu orada? Mahnı kəsildi, yoxsa mahnı başladı tez-tez getməyə? Yox, mahnı dayandırdılar. Bir dəfə Aysunla belə bir tədbirə düşəndə belə bir şey baş vermişdi. Orada bilmədən götürüb, yəni o deyir, o qalxmışdı da, elə bir ki, bir deyil, eləmişdilər, bir yarım. Bir də gördüm, multik kimi oxuyur. Aysun, gəlib şoka düşüb, deyir, mən deyəm, mahnım niyə belə olub? Vay, vay, ümumiyyətlə, belə şeylər çox başımıza gəlib. O ayrı bir məsələdir, mövzudur. Yenə sənə sual var burada. Aytac Vidadiqızının sənət aləmində ən yaxın dostu kimdir? Dostlarım sənət aləmindən deyil, hamı ilə münasibətim yaxşıdır, indi dost yoxdur. Hamı ilə münasibətim yaxşıdır. Elə bildim bu sualı deyəcəksin. Hamı ilə münasibətim normaldır. Ha, nə deyə bilərəm? Hamı ilə dostsan. Dost deyiləm, yaxşıdır. Dostluğu soruşur kimdir? Lap yaxın dost. Sənə qalın. Yaxın dostum yoxdur mənim. Yəni, mən yaxın dostum deyiləm. Yaxın, indi sən də mənim dostumsan, amma lap belə yaxın. Bu da sənət aləmindən deyirdi. Mən çaşdırmam. Yəni, qoy oturmuşuq bir qar. Yoxdur. Yoxdur.
Demək olar ki, yoxdur. Mən İndi özüm... sənə Toyota'na müqavirə deyəcəyisi olmasa mənim adımı çəkərdim. Adam paxıl olmaz. Hər kəsə hörmətlə yanaşıram, hər kəsə doğrudan. Mən inanıram ki, buna mənim heç kəsin arası pis deyil. Çox şükür onu qoruyub saxlamışam. Amma belə yəni. Vüqar Kamiloğlu. Niyə müğənnilik edir? Həmişə müğənnilik olmaq istəmişəm. Müğənnilik hobbimdir. Niyə oxumayım ki? Həba, üçüncü, axırıncı variant daha gözəl. Niyə oxumayım ki? Niyə oxumayım ki? Səhnədə elə müğənnilər görürəm ki, mənim əslində müğənniliyə başlamağıma səbəb olar. Nə? Mən maqadın verişində müxbir olanda, hamı tanıyır, bilir ki, mən müxbir olmuşam. Elə insanlara mikrofon uzadırdım ki, o adamlar oxuya bilmirdilər. Xəcalət çəkirdim. Sən onlara deyirdin ki, siz dayanın, mən sizə göstərəcəm oxumaqları. Yox, dartıb gətirirdim. Yəni, iki kəlməni ardıcıl danışa bilmirdi, iki cümləni akapella oxuya bilmirdi. Gəlib deyirdim, ay Allah, Vüqar, gör, oxuya bilməyənlər gəlib müğənni olur, sənin təhsilin olur, sən müğənni olmursan. Gəlmirsən bu sənətə. Mənə ilk elə Ezo Seyircahan dartdı əlimdən gətirdi ki, Vüqar, sən oxumalısan da. Məlixam əyib o, harada görürdü mənə. Mən səndən danışmıram, Səkinə İsmailova. Deyirəm, niyə? Sən deyir, oxuyansan. Teymur Əmrah mənimlə ümumiyyətlə tanışmır bu barədə. Deyir, o, siz səhv edirsiniz, çox böyük səhv edirsiniz. Sən nə vaxt ki, müğənnilə olacaqsan, onda mən səndən danışacaq. Deyirəm, niyə? Ay, Teymur müəllim. Deyir ki, sənin sənətin var, sən deyir, davam eləmirsən, deyir, bu günahdır. Çünki sən də elə mahnılara yer verirsən ki, yəni o mahnılar hal-hazırda düzdür, məndə eləyəm, yəni çox, belə deyim də, muzikalli mahnılar seçirik ki, bu estrada, yəni indiki zövqlər də yəni dəyişilib, biraz fərqlidir. Elə mahnılar var ki, bugün tələbat yoxdur. Halbuki o mahnılar çox doğru seçimdir. Əsl musiqi, sözlər, baxırsan ki, hamısı yerli yerindədir. Amma bəzən onları biz həyəcanla, həvəslə hazırlayırıq, amma onun bir bəhrəsini də görürük. Bilirsən, budur biraz bizi bilər, məsələ belədir ki, yəni salan. İnsan hərdən nəyə peşman olur? Aldığın təhsil və yaxud mənim də aldığım təhsil bizə icazə vermir ki, biz bayağı mahnı oxuyaq. Bəli. Başa düşürsən mi? Tren naminə. Yəni tren naminə və yaxud amma oxumaq lazımdır. Mən belə başa düşürəm ki, lazımdır, bir tutarlı bir mahnı oxumaq lazımdır ki, bir tezdən bir gündəmi silkələyəsən. Çünki görürük ki, bizim ifaçılar, gözəl ifaçılarımız da var ki, tren naminə oxuyurlar bəzən elə mahnılar. Mənim əslində mən özüm, yəni səsim yol verir. Mən çox oxumuşam, hər tərzdə oxumuşam. Bundan sonra da dinləmək lazımdır ki, yəni tamaşaçılar hansı mahnıları sevirlərsə, əslində elə mahnıları oxumaq lazımdır. Ha, yenə mənə aid sualdır. Yavaş-yavaş mənə deyir, nə yavaş-yavaş qalmaqala gəlirik yavaş-yavaş. Axırıncı suallar yavaş-yavaş. Vüqar Kamiloğlunun qalmaqal yaşadığı məşhur var. Əlbəttə hazırladığım sujetə görə olub. Yoxdur, hamı ilə münasibətim yaxşıdır. Demək olar ki, hər verilişdən sonra qalmaqal yaşayıram. Hazırladığım sujetə görə olub. Sujetdən qabaq da olub. Hamı bilir ki, misal, mənim Vasif Məhərrəminin böyük bir mübahisəm olmuşdu zamanında. Böyük mübahisəm olmuşdu, əl bəyəğə çıxmışdı bir həftə. Hə, böyükdür. O da məni yaxından tanımırdı, mən də onu yaxından... Yəni, bizim işimiz məhkəməyə qədər getdi zamanında. Mən qardaş kanalların birində çalışırdım o zaman. Mən onu məhkəməyə vermişdim. İndi necədir münasibət? İndi münasibətim əla. Özü mənə dəstək olur. Hə, bizim də bizim barışmağımıza səbəb Türkiyənin məşhur müğənnisi Ebru Yaşar'ın Bakıya gəlməsi oldu. O zaman bir sujet hazırlanmalı idi bizdən. Yox, daha doğrusu şeydən həmin Türk məşhurundan sujet hazırlanmalı idi. Mənim redaktorum dedi ki, Günayfərdən qızı ki, biz Vüqar, Bakıda da Ebru Yaşar, nə gözəl, bəlkə geriyə çəkək. Bir amma bir problem var, mən də onda tezə qalmaqal yaşamışdım. Vasifimlə heç şeylə bir araya gəlməmişdik. Dedim amma bir problem var ki, toyu Vasif Məhərrəmlə aparır. Dedim ki, nə gözəl, gedim çəkim də. Deyir, Vüqar, axı o, sən olan küsülürsən. Dedim, mən iş münasibətini yəni qatmıram da şəxsi münasibətlərə. Getdim, müsahibə aldım, hətta Vasif Məhərrəmliyə də mikrofon uzatdım. Ondan sonra səni vurdu ki, o yaxşı oğlan imiş, mən onu bilməmişəm. Bir sevim dava olmaz aramızda filan. Ondan sonra bir barışıq oldu aramızda. Elə ondan sonra ən yaxşı sujetlər də ondan sonra Vasif Məhərrəmdən mən eləmişəm. Nə gözəl. Amma sujetdən sonra qalmaqal yaşadım, başqa bir müğənni də olub qadın müğənnisi. Maşallah. İndi də danışmırıq ona. İndi də danışmırıq ona. Danışmırıq. Amma
Ama ben onu çok istiyorum Katrin'i. Hem çok istiyorum. Zözgülü müğannedi. Hem de kalmakalı mı? Geyimleri güzeldi. Bir yaşandı da aramızda, bir kalmakalı yaşandı. Zamanında bir sujete göre anlaşılmaz olmuştu. Nur olmuştu. Nur ile olmuştu. Ama söyleyeyim ki, mənim için çok zövklü müğannedi o. Geyimi, mesela davranışı. Bir ağıllı bir xanımdır. Bir hadisəyə götürər, elə bir münasibət bildirər. Facebook'da ən çox o statusları ilə daha çox məşhurdur, nə mənada. Bir hadisə baş verirsə, ona ağıllı bir fikir bildirir Facebook'da. Amma danışmırıq hazırda. Facebook'da belə bir-birimizə bir məqam oldu ki, bir fikirlərimiz uyğun gəldi bir-birinə, müdafiə elədik bir-birimizə. Bir məsələ var idi. Pandemiya dövründə. O məsələdə biz fikirlərimiz uyğun gəldi. Ondan sonra üz-üzə gəlməmişik. Yəqin üzə gəlsək də salamlaşarıq. Əgər xətrini yəni, çox bir... istəyirsən, səbələşirsən. Hə, mən onun xətrini çox istəyirəm. Elə mənim özümə də həzirinizmə sual verim. Aytac Vidadi qızı hansı müğənniyə burdan duet təklif edər? Aha, çox gözəl sualdır. Çox da burdakı variantlar ürəyimə yatan. Doğrudan. Kazım. Aşlayar. Super. Mirələm Mirələmov, Elton Hüseynəliyev, Niyam Salami. Üçü də bir-birindən bal. Doğma, üçü də bir-birindən mənə əziz. Gözəl sənətkar. Həqiqətən, üçünü də çox xətrini çox istəyirəm. Çox da yaxşı münasibətimiz var. Hamısının ayrı-ayrılıqda özünə məxsus tərzləri var ki, yəni mən hər zaman maşında, evdə, yəni hər zaman onları dinləyirəm. Cavab çox çətindir. Üçü ilə də istəyərdim. Necə? Məncə Elton seçərsən sən, hə? Çox. Amma sizə indi biraz bir şey, sənə bir şey deyim. Bu yaxınlarda YouTube'a baxıram, görürəm ki YouTube'un trendlərinə baxıram ki, ay Allah, bu müğənni öndədir, o müğənni. Birdən hardansa qəlbimə gəldi ki, aç orada YouTube'da Elton'un mahallarına bir qulaq as, zövqün təzələnsin. Mən özüm nasıl o deyildi, yəni mən bu insanın sənətinə, onun oxumağını çox sevirəm. Mən çox sevirəm, çox bəyənirəm. Məmuniyyətlə bir Elton'u seçərdim. Elton yeri gəlmişkən mənim tələbə yoldaşım oldu, birinci sənətdə. Çox güzel. Bir dəfə mən ondan toya düşmüşəm, Vüqar. O necə gözəl toya aparır, ilahi. Xalqın gözü tərəzdir burada deyərlər, həqiqətən. O əməkdar artist adına layiqdir. Çox, çox. O sənətkar. Bəli. Sənətkar. Sən gözəllik ilahəsin, sevən qəlbi. Sizin sesi düşünme ki keder sizem ben varlığımla sevirem seni eşkin etti bir mecnun beni gözyaşımla bir sensizem İşin xüsusi sponsoru Çipsim Çipsləri. Sponsor uzman doktor Öndər Tulumbacı. Özəl tub. Reklamlardan sonra davam edir. Maraqlı bir sual var. Məşhurlardan kim özündən razıdır? Mir Yusif. Tünzalə Ağayıva. Brilliant xanım Dadaşova. Bülent xanımı mən çox sevirəm, mənim sənətkarım oldu, heç vaxt elə bir şey yəni, ola bilməz. Qaldı ki, valla mən bilmirəm axı, özümdən razı kimi görmürəm heç birini. Bəliyədə... Bəlkə sən cavablandırasan bunu. Özündən yox, amma elə məqamlar olur ki... Mən deyərdim ki, bunu belə cavab verərdim. Aha. Mən belə cavab verərdim, Vüqar. Özündən razı yox, sadəcə kənardan belə özgüvənli fazla kimdir onların arasında, o da Mir Yusif.
Özgüvenli. Yani ben demezdim ki özümden razı, biraz daha biraz yaxşı çıkmaz, ama özgüveni tavandı da, elə düşünün. Yo, ama ben bir şey deyim, bu Azerbaycan Milli Estradasının temelini koyanlardan biri, hele Brilliant Dadaşlı olur. Biz elə məqamlar olur ki, bəzən kənardan, əlbəttə ki, bir sənətkar, sənətçi hamıyla eyni münasibətdə ola bilməz. Təbii ki, mənim sənə olan münasibətim, mən hamıya eyni ola bilmərəm, düzdürmü? Amma Brilliant Dadaşovanın məncə özündən razı xalq artisti deyil, sənətkar deyil. Yəni uşaqla uşaq deyil, böyüklə böyüdür. Məncə də. Amma sənətkar olaraq, yəni sənətindən biz razıyıq da onun. Özündən demək daha çox sənətindən razıyıq, düzdürmü? Aslında özündən razı olmaq da bir növdür. Məntiqlə düşünəndə çox güzel bir şey. Aslında razı olmalı. Özündən razı olmalıyıq. Müştəbihlik belki. Hə, yəni biraz müştəbihlik, yəni daha çox lovğalıq deyərdim. Yox, görmürəm heç birində. Sadəcə özgüvənli, daha çox özünü sevən, belə o onu bizə verir, ötürür. O enerjini bizə ötürən birinci variant. Mülyusif. Bəli. Ola bilər Mülyusif biraz bəlkə konsert. Mən şəxsən tanımıram. O bəlkə də o qənaətə elə gəlir. Mülyusif. Mən də bir tamaşaçı kimi onu izləyəndə ondan onu alıram. Mülyusifdən. Bəli. Mülyusifdən alırsan. Bəlkə də ola bilər ki, biraz media ilə daha çox münasibətdə deyil. Bəlkə o yüzdən biraz media adamları, tamaşaçılar. Mən də bir tamaşaçı olaraq, yəni onu kənardan görəndə elə hiss edirəm. Həm də bəlkə də reperli deyə biraz reperlərdə varaq. Yəni əvvəl reper olub deyə. Məsələn Dəyirman qrupunda filan. Məsəl üçün, o biraz özgüvəni var deyə, bayaq dediyim söhbət. O bəlkə də o biraz kənarda elə göstərir onu. Əslində, çox gözəl bir xüsusiyyətdir, məncə. Bir Yusif, özünə razı. Özünə razı demədim. Yox, yox, mən elə demədim, bax. Amma dedin. Dedim, özgüvəni var da. Onu sən bir nətlə daşıma üçün dedin, məncə. Yox. Yox. Sən bir dəqiqə. Çaşdırırsan məni. Tamam. İki sual qalıb orada, biri sənin də, biri mənim. Aha, yenə də mənə ünvanlanmış
sualdır. Aytac Vidadi kızının pərəstiş etdiyi qadın ifaçısı kimdir? Çox gözəl sualdır. Brilliant Dadaşova, Aygün Kazımova, Zülfiyyə Xanbabayeva. Üçünü də çox sevirəm, amma birinci mənim üçün 100% ki, Brilliant Dadaşovadır. Mənim üçün də. Mənim üçün də. Səhnəmizin brilliantı. Səhnəmizin pırlantası. Mahallarda bir muncuq kimi düzür oxuyanda. Bəli, bəli. Sevgilim, sevgilim, göz görüb könül sevib səni inan. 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 Как сверкали звезды нам, ветер песню пел над простором голубым. Севгилим, как хорошо с тобою было нам. А помнишь, ты сказал, еле слышно, Севгилим. Как живые, переливаясь, журча, извиня. Возле арыка я встретил впервые, глянули эти глаза на меня. В небе блещут звезды золотые, ярче звезд очей твоих краса. Безбрежной, в море, в горах, с пастухом у огня. Эти глаза неотрывно и нежно мне помогая глядят на меня. В небе блещут звезды золотые, ярче звезд очей твоих краса. Необыкновенные глаза. Ах, только у любимой могут быть такие необыкновенные глаза. İndi mən sizə verilişimizin xüsusi sponsorundan danışmaq istəyirəm. Chipsim chipsləri ən son texnologiyalarla ekoloji təmiz xammaldan hazırlanır. Əminliklə söyləyə bilərik ki, Chipsim məhsulları təbii kartofdan ən son avadanlıqlarla qablaşdırılır. Hər kəs öz ağız dadına uyğun qatqısız chipsləri seçməklə sevdiyi filmləri, verilişləri daha maraqlı izləyəcək. Chipsim doğma Azərbaycanımızın tarlalarından süfrənizə.
Ah, bu sualı mən istəyirdim əslində özüm vermişsən, amma burdan çıxdı, ürəyimə baxıyorsan. 100% qalmaqallı sualdı ki, onu sən ürəklə dedin. Yox, əslində biraz yəni sənin seçimindən asılı. Aytac Vidadi qızı şov biznesdədir, yoxsa sənətdə? Sənətdə yəni şov biznesmənliyi deyil. Şov biznesdəyim, amma yaxşı tərəfində. Həm sənət, həm də şov biznes. Birinci. Sənətdəyim şov biznesmənliyi deyil. Niyə şov biznesdə ben camat qaz vurub qazan doldurur? Nəyə qaçırsan bu şov biznesdən? Mən o sualın cavabını özüm hal-hazırda elə hiss. Niyə? Sən istəmirsən ki, sən də toya digər məşhurlar kimi yarım saat 5000-ə, 9000-ə, 8000-ə gedəsən? Yox, mən o qazanca onu sən qazancla bir eləmə. Mən şov elə xeyr, mən elə məsələn gündəmdə müğənnilər var ki, bugünkü gündə onlarla bərabər mən elə məclislərə düşmüşəm ki, bəlkə onlardan da çox qazanmışam. Mən sənətim amma daimi, bəs daimi. Necə? Daimi nə qədər pul qazanırsan? Pis qazanmıram, yaxşı qazanıram, çox şükür. Yəni yarım saat o qiymətlərə gedirsən? Yarım saati 5000-ə getmirəm, birincisi. Heç 9000-ə də getmirsən? 9000-ə də getmirəm. 3000-ə də? Amma ki, gedəcəm. Hə, onda şov biznesə girməlisən desən? Yox. Niyə yox? Biz gündəm deyirsən bayaqları. Sən mənə sual verdin, əzizim. Mən o sualı cavab verdim. Biz səni şovbizə gətirmək istəyirsən, şovbizdən qaçırsan. Yox. Mən sənətçiyəm, sənətdəyəm, mahnılarımla, maraqlı musiqilərimlə. Gündəmə gəlmək üçün nə eləmək lazımdır yaxşı? Gündəmə gəlmək üçün bir çox şey eləmək lazımdır. O, biraz gündəmə gələnləri gördük. Yəni, o biraz mən təbiətimdən kənar şey. Kənar. Nə misal üçün? Sən bilərsən. Yox, indi sən bilirsən. Sən təbiətinə məsəl üçün, mənim yadıma gəlir ki, sən bir dənə açıqlama vermişdin ki, aha, mən Madonna'nın villasından istəyirəm, evindən istəyirəm. 264 milyon pul lazımdır. Sən o pulu necə əldə edəcəksən orada almaq üçün? Özdə o evdə tək yaşamaq. Özdə o evdə tək yaşamaq istəyirsən. Doğrudan, mən nə övladların olsun, nə müğənnilər olsun. Dəyərli tamaşaçılar, Vüqar bunu nəsə yəqin xəyal qurub, mən elə bir şey deməmişəm. Mən o açıqlamanı sənə atarım şəxsən telefona. Ola bilər. İstəmirsən Madonna'nın evindən. Yox, ola bilər ki, mən məsələn ola bilərdim. Niyə də olmaz? Bax, mən sənə sual verirəm ki, sən nə bilim, hansısa gözəl bir təyyarədən istəyərsən, şəxsi özəl təyyarən olsun. Nə cavab verərsən buna? İstəyərəm. Təbii ki, hər bir kəs istəyər də, burada nə var ki? Yəni, yox, mən istəmirəm, mən evim istəyirəm yaxşı olmasın, pis şəraitdə yaşayayım. Bunu təbii ki, heç kəs istəyir. Madonna şov biznesləri yoxsa yox, necə düşünürsən? Madonna. Yox, şov biznesləri yoxsa yox. Mən də Amerikada yaşasaydım, orada şov biznesə qatılardım. Yenə gündəmdən sual düşdü. Hal-hazırda gündəmdə kimdir? Ayvıqar. Biz, Rəsul Əfəndiyev, Xumar Qədimova. Buyur, cavablandır. Mənə verilir sual, sənə verilir. Mənə verilir. Mən düşünürəm ki, son mahnısına görə Xumar Qədimova preparatları partlatdı. Bəli, məncə də. Yəni, çoxdan da mahnı yox idi. Adi bir rolik çəkdi. Elə bizim Kazımı da gördüm o klipdə. Bugünkü klipdə də çox dinləyirəm. Hə, Kazımı da görmüşəm orada. Super klipdir, məncə çox Xumar Qədim o, ümumiyyətlə, belə deyim, Xumar Qədim o sənətkardır. Bəli. Sənətkarın gündəmi olmur əslində. Amma gənclər arasında his maşallah partladır da qız. Bir-birinə biraz zid olan. Amma gündəm yenə də, əgər Xumar Qədim o bir dənə adi bir klip çıxardırsa, məşhurları yığırsa başına, bir dənə deyir ki, elə belə bir mahnı oxuyacağım, uşaqlar gəlin, hamımız orada olaq. Mən də o yoldan, inşallah, bax, mən onu sənə çatdırmaq istəyirəm. Amma Xumar Qədimova da şov biznesdə var. Var, qoy elə olsun, yaxşı. Aytac, bayaqdan baxıram bizim masanın üstündə çipsim. Kaloriyalar. Maşallah, çipslər var. Bizə burada sponsordan hədiyələr var. Bax, bu sənin hədiyən çipsimdən, sponsordan. Təşəkkür edirik çipsimə. Bu da gözəl mənim hədiyəm. Çipsimdən. Təşəkkür edirik çipsimə. Özəl Tuvun sponsorları. Sponsoru daha doğrusu. Təşəkkürlər. Çox maraqlı verişdir işte. Sənə də təşəkkür edirəm. Telefonunu söndürəcəksən mi verişdən sonra? Yox, əslində elə bir açıqlamalarım olmadı ki mənim.
telefonu. Her şey kaydasında. Mən fikirləşirəm ki, verişdən sonra mənə vasif məhərrəmliyim, ora mütləyə zəng vuracaq. Bəli. Siz barışarsınız. Ümid edirəm. İnşallah. Təşəkkürlər. Bax belə, əziz dostlar. Özəl tub, bunun da sona yetdi. Özəl tubumun növbəti buraxılışını indi bilmirəm hansı bizim həmkarlarımız olacaq. Onlara da uğurlar arzulayırıq. Sağ olun. Təşəkkürlər. Sağ olun. Verilişin xüsusi sponsoru Çipsim Çipsləri. Sponsor uzman doktor Öndər Tulumbacı. Özəl tub.